Tofiq bəy, ani Tofiq bəy danışın deyə. Bəxtiyar bəy azadlıq. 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 Qolunu. Köçü adam kimi o çıxıb gəlir. Bəxtiyar bəy azadlıq. Bəxtiyar bəy azadlıq. Bəxtiyar bəy azadlıq. Azad et, öldürmə. Bəxtiyar azadlıq. Azad et, öldürmə. Bəxtiyar azadlıq. Azad et, öldürmə. İki nəfər çatır. Yukarıdan bekliyorlar şunu. Gel bak bak. Tercih kapıştı. Anam nəfsi bu yolları alır. Orada şahardan çıkıyor. Tüm kimi zorba. Gidin gidin. Əlinizdən gələnin maksimumu küçəyə çıxıb etiraz eləmək idi, mən bir Azərbaycan vətəndaşı, İctimai Siyasi Fəal Klubu Bəxtiyar Hacıyev azadlıq tələb edirəm, bütün siyasi məhbuslara azadlıq tələb edirəm və Azərbaycan hökumətini Bəxtiyarı içəridə öldürməməyə çağırıram və bu gün maksimumu əlimizdən gələn budur. Əlimizdən gələnin maksimumu da idi. Thank you.
Çıza taraf. Biraz taraf. Olsa kalın mı? Jurnalistin ya jilet olmadı elinde. Ya jilet olmadı. Bir adam kısmet aklıydı. Götürün aparın o hanımı. Götür aparın onu. Aparın onu başına. Pres kartı olan adamı tutursun siz. Vesikası var buyur. Vesikası sakla. Aparın başına. Aparmasla. Ne oldu?
Biz də saxlayacaqsınız. 15 kəsi var. Niyə dartırlar? Beşi də gəldi ki, jurnalistin başını niyə aparırsınız? Araşdırıb indi bunu. Sizin də formanız yoxdur. Formanız yoxdur sizin də. İşlər Nazirliyindən. O pres kartı göstərdi. Mən təqdim edəndə. Hələ beləmədi. Araşdırıb indi. Ayset. Рома, дай мне руку, чтобы я не потеряла. Да. Вот, ты сами что-то надо. Что ты делаешь? Я не знаю. Я не знаю. Я не знаю. Ben götürürüm. Dedim ki aslınlar burada. Thank you.
məni şey eləmədilər, saxladılar. Türkan Bəşir, öz evini çox xayiş edirəm. Ay, sen. Özünüzü təqdim edin. Buldum ya. Ha, ben geldim. Stop, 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 stop. Etrof! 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 Azərbaycan Xalq Cəbhəsi partiyası siyasi məhbuslara azadlıq, siyasi məhbuslara azadlıq, siyasi məhbuslara azadlıq, siyasi məhbuslara azadlıq. Hanımlar yaxınlaşın. Yol verin, hanımlara yol verin. Günah söz, Əhməd Hamza yol verin. Şəti yavaş, yavaş, yavaş. Şəyyad. Yansım açtı. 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 Yansım açtı
Müşahidələriniz nədə təmin olunub mu? Müşahidələrim hələ onu göstərir ki, hüquqlar bozulur. Aksiyadan əvvəl neçə nəfər saxlanılıb? Mən onu təqib edənlərəm, amma aparıb. İşgəncələr əleyhinə araşma mərkəzi rəhbəri Şərək Cəfərini saxlanıldı. Qurqlar, qaydın yerizə. Qurqlar, Yıllasların gözü qarşısında da vətəndaşların sərdəş basında hüquqi qoyulur. Bizlər monitoruz aparırız. Müşahidə edirik də aksiyanın sonunda münasibətimiz olur. Olur. Oh.
Təşkilatçılarla bağlı üzr istəyirəm, məlumatınız var? Hələ bir məlumatımız yoxdur. Amma araşdırdığı üzrəyəm. Gəlin, gəlin. Thank you.